Salam, günün əsas xəbərlər buraxılışına baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Rusiya Xarici İşlər Naziri bu ay Azərbaycana səfər edəcək. Rusiya Müdafiə Nazirliyi Azərbaycana raket satışına əngəl törədib. Azərbaycan Demokratiya və Rifah Hərəkatının İdarə Heyətinin üzvü Hüseyn Məlik həbs edilib. Bu və digər xəbərlər barədə indi isə daha ətraflı. Azərbaycan Demokratiya və Rifah Hərəkatının İdarə Heyətinin üzvü Hüseyn Məlik dekabrın 4-də axşam çağı həbs edilib. ADR sədrinin müavini Ellada Məmmədli mətbuata deyib ki, Hüseyn Məliki gecə saat 3-də mülki geyimlər evindən zorla aparıblar. Ellada Məmmədli Sabail rayon məhkəməsinin Hüseyn Məlik haqda 25 sutka inzibati həbs qərarı çıxartdığını bildirsə də, hansı maddələrlə ittiham olunduğundan xəbərsiz olduğunu deyib. Azərbaycan Demokratiya və Rifah Hərəkatının İdarə Heyətinin üzvü Hüseyn Məlik dekabrın 4-də axşam çağı həbs edilib. ADR sədrinin müavini Ellada Məmmədli mətbuata deyib ki, Hüseyn Məliki gecə saat 3-də mülki geyimlər evindən zorla aparıblar. Stat. Hüseyn Məlikin yaşadığı evin qapısını sındırıb və əllərini bağlayaraq aparıblar. Həmin vaxt Hüseyn bəy evdə tək imiş. Səhər qonşuları qapının açıq olduğunu görüblər, sonra dostlarına xəbər veriblər. Ellada Məmmədli Səbai rayon məhkəməsinin Hüseyn Məlik haqda 25 sutka inzibati həbs qərarı çıxartdığını bildirsə də, hansı maddə ilə ittiham olunduğundan xəbərsizdir. ADR hərəkatı baş verən hadisəni Hüseyn Məlikin həm ictimai həyatda, həm də sosial şəbəkələrdə siyasi fəallığı ilə əlaqələndirir. Bunu insan oğurluğu və fərdi azadlıqların pozulması kimi dəyərləndirir. Bu barədə hərəkatın yaydığı bəyanatda qeyd olunur. Birinci qrup Əlil Rafaili Quliyev Milli Məclisin Əmək və Sosial Müdafiə Komitəsinin sədri Hadır Əcəbliyə açıq məktub yazıb. O, məktubunda bir aylıq istifadə etdiyi vasitələrin siyahısını yazıb və deputata sual ünvanlayıb. Cənab Hadır Əcəbli, sizin təqdim etdiyiniz yaşayış minimumu uyğun olaraq bir əlilə 155 manat müavinət verilir. Əlil bunun 145 manatını lazımi ləvazimat və preparatları xərclədi. Bəs özü nə yeməlidir? Birinci qrup Əlil Rafail Ağamiroğlu Quliyev Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadır Əcəbliyə açıq məktub yazıb. Rafail Quliyev yazır. Hörmətli Hadım Əlim, mən Əlil arabasında olan birinci qrup Əliləm. Sizin 2019-cu il üçün təqdim etdiyiniz yaşayış minimumu haqqında qərarınız mən və mənim kimi əlillərin yaşayışını nəzərə almadan verilə biləcək bir qərardır. Rafiq Quliyev məktubunda daha sonra yazır. Cənab Hadır Əcəbli, sizin təqdim etdiyiniz yaşayış minimumu uyğun olaraq bir əlilə 155 manat müavinət verilir. Əlil bunun 145 manatını lazımi ləvazimat və preparatlara xərclədi. Bəs özü nə yeməlidir? Hələ geyimini, kommunal xərclərini demirəm. Bütün bunları siz bilməli və qərarı ölkə başçısına təqdim edərkən bunları nəzərə almalıydınız. Bunları nəinki nəzərə almamışsınız və hələ bunu bizə qarşı böyük diqqət və qayğı hesab edirsiniz. Mən bir əlil olaraq bunu özümə qarşı təhqir və ölümümə verilmiş bir fərman hesab edirəm. Bu, iqtisadi cəhətdən inkişaf etmiş bir ölkənin öz vətəndaşına qarşı ən böyük hörmətsizlikdir. Mən bir əlil olaraq buna açıq surətdə etirazımı bildirirəm. 2019-cu il üçün ehtiyac meyarının həddi haqqında qanun layihəsinə əsasən ünvanlı dövlət sosial yardımının təyin edilməsi məqsədi ilə gələn il üçün ehtiyac meyarının həddi 143 manat məbləğində müəyyən edilib. Bununla yanaşı, 2019-cu il üçün yaşayış minimumun ölkə üzrə 180 manat, əmək qabiliyyətli əhali üçün 191 manat, pensiyaçılar üçün 149 manat, uşaqlar üçün 160 manat müəyyən edilməsi nəzərdə tutulub. Hadır Əcəbli parlamentin iclasında bildirib ki, 2019-cu il üçün nəzərdə tutulan ehtiyac meyarı ötən ildəkindən 13 manat çoxdur. Bu da 17 min ailə üçün yenidən ünvanlı yardım almaq imkanı yaradacaq. Azərbaycan Rusiyadan silah-raket komplekslərini ala bilməyəcək. Rusiyanın Kommersant qəzetinin verdiyi xəbərə görə, Bal-Y tipli sahil raket kompleksinin satışına Rusiya Federasiyasının Müdafiə Nazirliyi mane olub.
Azərbaycan Rusiyadan sahil raket komplekslərini ala bilməyəcək. Rusiyanın Kommersant qəzetinin verdiyi xəbərə görə Balye tipli sahil raket kompleksinin satışına Rusiya Federasiyasının Müdafiə Nazirliyi mane olub. Qəzet Azərbaycan hərbiçilərinin Balyelərə marağının 2014-cü ildə yarandığını qeyd edir. Həmin il kompleks istehsalçısı Taktiki Raket Silahlanması Korporasiyası tərəfindən Qazaxıstanın paytaxtı Astanada keçirilən KADEX 2014 hərbi sərgisində nümayiş etdirilib. Xəzər sahili boyunca Azərbaycan ərazilərini qoruya biləcək raket sisteminin qurulmasını istəyən Azərbaycan nümayəndə heyəti bundan öncə gəmi əleyhinə Yaksant raketləri ilə silahlanmış Bastion raket kompleksi ilə də maraqlanıb, lakin o dövrdə də rəsmi Moskva tərəfindən buna razılıq verilməyib. Buna rağmen ballarla bağlı hekayə öz davamını tapıb. Kommersantın məqaləsində iddia edildiyinə görə hətta tərəflər SRK-nın kiçik kompleksinin və onlarla ədəd 3M24 tipli raketlərin tədarükü ilə bağlı müqaviləni paraflayıblar, lakin iş qəti sazişin imzalanmasına qədər gedib çıxmayıb. Rusiyanın Federal Hərbi Texniki Əməkdaşlıq Xidməti və Rosabaron Export Qurumu məsələ ilə bağlı şərh verməkdən boyun qaçırıblar. Onu da qeyd edək ki, Balıya ərazi sularının hərbi dəniz bazalarının və dəniz kommunikasiyalarının qorunması məqsədi ilə qurulan raket sistemidir. Kompleksin əhatə məsafəsi 120 km olub, özündə 64 raket birləşdirir. Sazişin imzalanması halında Azərbaycan bu raketləri ala biləcək üçüncü ölkə olacaq. Məsələyə münasibət bildirən politoloq Elxan Şahinoğlu isə deyir ki, əslində silahların satılmama səbəbi tam başqadır. Azərbaycan Rusiyadan bir müasir raketlər alacaqmış hərbi dəniz donanması üçün. Bal-E adlanır müasir raket kompleksdə. Son anda Rusiya o raketləri bizə satmaqdan imtina edib. Mən səbəbini araşdırdım, elə Kommersant qəzetində oxudum, Rusiyanın məşhur qəzetidir. Orada yazılır ki, güya bu ona görə satmadıq ki, Azərbaycan da Xəzər sahili dövləti bizim donanmamıza təhlükə yarana bilər. Çox absurd əsaslandırma. Niyə? Sən bu raketləri sərgiyə çıxartmışsan. Bizim Müdafiə Nazirinin rəsmiləri o raketləri sərgidə görüb maraqlanıblar. Əgər satmayacaqınıza raketləri niyə çıxartmışdın sərgi? Əsas səbəb başqaymış. Deməli, Rusiya Müdafiə Nazirinin anonim bir mənbə qəzetə müsahibəsində deyib ki, əslində o raketlərdən tək hərbi dəniz donanmasında deyil, quru qoşunlarda da istifadə etmək olar. Və biz şübhələnirik ki, Azərbaycan həmin raketlərdən Dağlıq Qarabağda Ermənistan qüvvələrinə qarşı istifadə edə bilər, ona görə satmaq istəmir. Bax, hələ əsl səbəb bundadır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov dekabrın ortalarında Azərbaycana səfər edəcək. Bunu bugün keçirdiyi briefingdə Rusiya Xarici İşlər Nazirinin sözçüsü Maria Zaxarova bildirib. O deyib ki, Sergey Lavrov dekabrın 14-də Bakıda keçiriləcək Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatının Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak edəcək. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov dekabrın ortalarında Azərbaycana səfər edəcək. Bunu bugün keçirdiyi briefingdə Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova bildirib. O deyib ki, Sergey Lavrov dekabrın 14-də Bakıda keçiriləcək Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatı Xarici İşlər Nazirləri Şurasının iclasında iştirak edəcək. Maria Zaxarovanın sözlərinə görə Bakıdakı iclas zamanı Azərbaycanın Qara Dəniz İqtisadi Əməkdaşlıq Təşkilatındakı Yarımillik sədirliyinin yekunları müzakirə ediləcək. Stat. Həmçinin nəqliyyat, energetika, kənd təsərrüfatı, elm, texnologiya və səhiyyə kimi vacib sahə problemlərini özündə birləşdirən iqtisadi əməkdaşlıq sahəsindəki regional gündəliyin bir sıra məsələləri də nəzərdən keçiriləcək. Noyabrın 25-dən etibarən gəmi qalmaqalı ilə başlayan Rusiya-Ukrayna gərginliyi davam edir. Şimal qonşumuzun Ukrayna gəmiçiləri və hərbiçilərini həbs etməsi hər keçən gün gərginliyi daha da artırır. Tərəflər arasında müharibə təhlükəsi artır. Ukraynanın hərbi vəziyyət elan olmuş 10 vilayətində artıq səfərbərlik elan olunub. Noyabrın 25-dən etibarən gəmi qalmaqalı ilə başlayan Rusiya-Ukrayna gərginliyi davam edir. Şimal qonşumuzun Rusiya gəmiçiləri və hərbiçilərini həbs etməsi hər keçən gün qarşı durmanı gücləndirir. Tərəflər arasında müharibə təhlükəsi artır. Ukraynanın hərbi vəziyyət elan olunmuş 10 vilayətində artıq səfərbərlik başlayıb. NATO rəhbərləri Rusiyadan Azov dənizində baş vermiş hərbi qarşı durma zamanı həbs edilmiş Ukrayna gəmilərinin və dənizçilərinin azad olunmasını tələb edir.
Stoltenberg bu barədə NATO Xarici İşlər Nazirlərinin görüşünə 2 gün qalmış danışıb. Rusiya bu yaxınlarda Keç boğazında Ukrayna gəmilərini və dənizçilərini həbs edib. Belə hallarda güc tətbiq edilməsinə haqq qazandırıla bilməz. Biz sakitliyə və təmkinə çağırırıq. Rusiya Ukrayna gəmilərini və dənizçilərini azad etməlidir, deyə Stoltenberg deyib. 10 gündür davam edən gərginlikdə tərəflərdən hansının üstünlük əldə etdiyi barədə fərqli mövqeylər səslənməkdədir. Çoxları düşünür ki, bu proseslərdə rəsmi Kiyev Qərbdən umduğu dəstəyi ala bilmədi. Qərb dünyasının Rusiyaya qarşı etiraz xarakterli bəyanatlar verməklə, mövqe sərgiləməklə işini bitmiş hesab etdiyi qeyd olunur. Eyni zamanda Rusiya tərəf həbs etdiyi Ukraynalıları azad etməyincə gərginliyin nəinki azalacağı, əksinə günü-gündən artacağı vurğulanır. Bugünlük bizdən bu qədər. Sabaha dək.